Xalqımız əcdadlarımızdan bizə yadigar qalan Novruz bayramını qarşılamağa hazırlaşır. Novruz sosial ədalət, tolerantlıq, bərabərlik kimi xüsusiyyətləri özündə əks etdirir. Bu bayram milli dəyərlərlə yanaşı həm də bəşəri dəyərləri də tərənnüm edir və ən kütləvi xalq bayramı hesab olunur. Novruz bayramı həm də dostluq, həmrəylik bayramıdır. Minillər boyu formalaşan bu gör milli mənəvi dəyərlərimiz xalqımızın keçmişi ilə bu günü və gələcəyi arasında körpü yaradır. Azərbaycan xalqı həmişə öz dəyərlərinə sadiq olub. Bu gün dövlət milli dəyərlərimizin qorunmasına xüsusi diqqət yetirir. Artıq Novruzu daha böyük təntənə ilə qeyd edirik. Bayram Tonqalı Azad Qarabağda alovlanır. Təbiətin oyanması və yenilənməsinin ramzi olan bayrama bir müddətdir hazırlıq görülür. Bu gündən içəri şəhərdə də təntənəli bayramı tədbirlərinə başlanılır. Şənliklər martın 27-sinə dek davam edəcək.